Məslək dediyimiz amal anlamı böyüyə hörmətdir, məslək sevgisi. Vətənin qüdrətli olması üçün sevgi mərhəmətdir, məslək sevgisi. Hərbi inancların ən mühümüdür, fəxarət qürurdur vəzifə borcu. Şərəfdir, müqəddəs ülvi dəyərdir, vətən keşiyində vəzifə borcu. Əxlaqi təməlin başlanğıcıdır, yaşam fəlsəfəsi, dürüstlük özü. Hərbi sirlərinin mükəmməlliyi, dürüstlük çox sevir, doğru düz sözü. Hər kəsin borcudur hərbi sevməyi, and içib şərəflə xidmət etməyi, yaxşını yamanı bir-bir seçməyi vətənə sadaqət gözəl amaldır. Qeyrət məqamında cəsarət olar, duyğu və düşüncə birləşsə əgər, çağırar qoynuna mərd oğulları, vətənin köksündə yerləşən səngər. Vətən torpağına öz canımızı fəda ediriksə, fədakarlıqdır. Tanrı dərgahında vətən uğrunda müqəddəs şəhidlik bir ucalıqdır. Tanrı dərgahında vətən uğrunda müqəddəs şəhidlik bir ucalıqdır.